Hörmətli sərnişinlər, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi sizi General Əsədov gəmisinin göyərtəsində salamlayır. Xoş gəlmisiniz. Gəmidə ümumi təhlükəsizlik qaydalarına diqqətlə qulaq asmağınızı xahiş edirik. Dear passengers, Azerbaijan Caspian Shipping Company welcomes you on board General Əsədov. Please pay your attention to the safety features we're going to demonstrate you. General Əsədov gəmisində 4 müxtəlif salonda yerləşən 466 sərnişin yeri nəzərdə tutulub. Salonların ikisi burun, biri orta, biri isə arxa hissədə yerləşir. Gəminin 3-cü və 4-cü salonlarının arasında ümumi əsas və qəza çıxışı nəzərdə tutulub. There are 466 passenger seats located in 4 different saloons, 2 in the bow side, 1 in the middle, and 1 in the aft side of the ship. There is 1 general and emergency exit located between 3rd and 4th saloons. Gəmidə hər hansı qəza vəziyyəti yaranarsa, kapitanın səsləndirdiyi təlimatlar ardıcıllıqla yerinə yetirilməlidir. Ümumi həyəcan siqnalı səslənən zaman 7 qısa və 1 uzun qəza çıxışlarından istifadə edərkən bələdçilərin göstərişinə uyğun hərəkət etməlisiniz. Təşviş və sıxlıq yaratmadan toplantı məntəqəsinə çıxaraq sayılmağa hazır vəziyyətdə olmalısınız. In an unlikely event of an emergency, you must follow the captain's instructions announced on the public address system. If general alarm signal sounds, 7 shorts and 1 long blast, you must proceed to the master station guided by a crew member. Xilas edici jiletlər hər salonun xilas edici jiletlər dolablarında yerləşdirilib. Life jackets are located in the life jacket cabinets placed in each saloon. Həyəcan siqnalı eşitdikdə, hər bir sərnişin gəmi heyəti tərəfindən xilas edici jiletlərlə təmin olunaraq, kapitan körpüsünün göyərtəsində yerləşən toplantı məntəqəsinə yola salınacaq. Jiletlər yalnız toplantı məntəqəsində geyinilməlidir. Hearing an alarm, each passenger will be provided with life jacket distributed by crew members and then asked to immediately proceed to the master station on the bridge desk in an orderly fashion. Life jackets must be worn on the master station only. Xilas edici jiletlər baş hissədən geyinilir. Geyindikdən sonra kəməri mümkün qədər bərk sıxın və artıq hissəni əsas kəmərin arxasında gizlədin. Jiletin sağ yuxarı hissəsində yerləşən xüsusi mayaq üzərindəki düyməni sıxdıqdan sonra aktivləşir. Bundan başqa, diqqəti cəlb etmək üçün jiletin sol hissəsində fit yerləşdirilib. Don your life jacket by positioning your life jacket over your head. Bring the belt around your back and tighten the belt by pulling on free end and hide remained part of the belt behind your back. Light located on the upper right side of the jacket must be activated manually by pressing the button. There is also a whistle attached at the left side of the jacket. Suda adam. Bortdan kənarda insan gördükdə, dərhal yüksək səslə suda adam siqnalı verin. Yaxında olan xilas edici dairəni mümkün qədər adama yaxın atın və yardım gələnə qədər onu müşahidə edərək gözdən qaçırmayın. Man overboard. If you see a person over the board, give signal by shouting man overboard immediately. Throw life buoy as close as possible and keep person inside until rescue team arrives. Ümumi məlumatlar. Gəminin sol arxa hissəsində siqaret çəkmək üçün yer təyin edilib. Digər yerlərdə siqaret çəkmək qəti qadağandır. Güclü külək və dalğalı hava şəraitində açıq dənizdə sərnişinlərin göyərtəyə çıxması qəti qadağandır. General information. There's a designated smoking area on the aft port side of the ship. Smoking is strictly prohibited on other areas on board. In an adverse weather conditions, passengers' access on decks will be strictly prohibited. Gəminin sağ arxa hissəsində zibil tullantıları üçün müxtəlif növlü qutular mövcuddur. Zibilin bortdan kənara atılması qəti qadağandır.
There are different rubbish skips located on the aft starboard side of the ship. Throwing garbage overboard is strictly prohibited. Gəminin perimetri boyunca yerləşən müxtəlif xəbər edici nişanlara və təlimatlara riayət etməyiniz zəruridir. There is a number of warning signs and safety instructions posted around the ship to be used as a source of information. Diqqət! Gəmi körpüyə yan aldığı zaman sərnişinlərin öz yerlərindən qalxması, gəminin göyərtəsinə vaxtından əvvəl çıxması qadağandır. Daim gəmi heyətinin təlimatlarına uyğun hərəkət etməyiniz xahiş olunur. For your attention, do not leave your seats and walk on deck during mooring and unmooring operation. You are kindly requested to follow crew members' instructions at all times. Gəmiyə minmə və enmə. Gəmiyə minmə və enmə prosesi gəminin yan hissəsində yerləşən keçid trapları vasitəsilə həyata keçirilir. Gəmidən enən zaman trapların üzərində məsafə saxlayın və bir əlinizlə daim məhəccərdən tutun. Traplarda sıxlıq yaratmayın və ara məsafəsi saxlayın. Trapın qarşısında durmayın, hərəkətə davam edin. Embarkation and disembarkation process. Embarkation and disembarkation will be carried through gangway located in the bow sides of the ship. Please have one hand on a handrail at all times. Keep distance and do not crowd the gangway. Keep moving, as entrance and exit of the gangway shall not be blocked at any times. Gəmidə hər hansı problem, hadisə yarandıqda, sualınız olduqda və ya şübhəli nəsə gördükdə heyət üzvlərinə dərhal xəbər verin. Diqqətinizə görə sağ olun. Sizə yaxşı yol arzu edirik. During a course of your journey, if you see anything that you think is unsafe or suspicious, please immediately inform a crew member. Thank you for your attention. We wish you a pleasant trip.